Azərpoçt MMC 2023-cü ilin birinci yarım illiyi üzrə media məkdaşları üçün briefing keçirib. Briefingdə çıxış edən Azərpoçt MMC-nin idarə heyətinin sədri Əfqan Cəlilov, Azərpoçt MMC-nin 2023-cü ilin birinci yarısında gördüyü işlər, eləcə də qurumun maliyyə vəziyyəti barədə ətraflı məlumat verib. Bildirilib ki, 2023-cü il üzrə illik gəlir, ilin ilk 6 ayı üzrə 33 milyon manat təşkil edib ki, bu da keçən ilin müvafiq dövründəkindən 3% çoxdur. Xərclərimizə baxdıqda xərclər 31 milyon təşkil edilibdir. Keçən illə müqayisədə bu 16% artımdır, yarım illiyinə müqayisədə. Xərclərin bu qədər artıq olmasına səbəb bu, artım olmasına səbəb bu, əsasən minimal əmək haqqının 300 manatdan 350 manata dəyişib artması ilə əlaqədərdir. Lakin mənfəət göstəricisinə baxdıqda 6 aylıqda biz görürük ki, 2.3 milyon təşkil edir yarım illikdə. Yəni bunu ilin sonuna, yəni projektir və seyləsək ki, ilin sonunda bu proqnozla getdiyimiz halda hansı nəticələr əldə edəcəyik? Əminliklə deyə bilərik ki, təbii ki, istisna indi hər hansı bir başqa bir hadisə qlobal baş vermədiyi halda Azərpoçt bu ili də mənfəət göstəricisiləri ilə bitirəcəkdir. Media nümayəndələrinin suallarını cavablandıran qurum rəhbəri Azərpoçtun keçən ildən start verilən transformasiya proseslərinin növbəti 2 ildə də davam etdiriləcəyini bildirib. Orxan Aslan, Həzrət Bayramlı, APA TV.